Salam əziz izləyicilər. Hər kəs xoş gördük. Hər kəsin günü uğurlu olsun. Gördüyünüz cins buzovlarımız Allahın izindən həftənin 4-cü günü olacaq burada. Buyurun, baxın, dəyərli izləyicilər. 10 günündən 3 ayına qədərdir. Çində gördüyünüz kimi əsasən ağ qulaq, holştir, simental qarışıq, içində anguslar da var. Buyurun, baxın, dəyərli izləyicilər. Qiymətləri 400 manatdan başlayır, 1000 manata qədər. Buyurun, baxın, dəyərli izləyicilər. Gördüyünüz kimi anguslar da görünür. Əksəriyyəti ağ qulaqdır, holştin da var, simental qarışıq da var. Bütün cinslərdən var. Qiyməti 400 manatdan 1000 manata qədər dəyişir. Ofş 70 baş olacaq. İstənilən sayda satış icra olunacaq. Yəni, kim istəsə bizlə əlaqə saxlaya bilər, bu buzovlardan əldə edə bilər. Hər kəsə öncədən təşəkkürlər.